Bəli, indi 5 dənəsini izah eləmişdim. İndi keçək 6-dan başlayaq. Deyir ki, 4də 3 hissəsi 45 olan ədədin, daha doğrusu 4də 3 hissəsi 45 olan ədəd hansı ədədin 6da 1 hissəsidir? Bu necə taparıq? Birinci 45-i 3-ə bölək 15, 15-i 4-ə vurarıq 60. Sonra deyir hansı ədədin 6da 1 hissəsidirsə, onda biz burada 6da 1 hissəsi 60 olan ədədi tapacağıq. Bu da eləyəcək 360. Bura 360. Sonra deyir ki, 5də 2 hissəsi 30 olan 30-u 2-yə böləcək 15, 15-i 5-ə vuracaq. O da eləyəcək 75. Sonra 75-i də həmin ki, dediyim kimi 75-i də 25-ə vuracaq. Burada da eləyəcək bir dəqiqə 1875. Burada yazırıq 1875. Sonra Lalə kitabın 6da 5 hissəsini oxudu. Lalə 120 səhifə oxumuşsa, cəmi kitab neçə səhifədir deyir. Bizdə belə kitab neçə səhifədir, yəni bütövlüyünü tapmaq üçün burada ədədin hissəsinə görə ədədi tapacağıq. Yəni 120-ni birinci 5-ə böləcək. Eləyəcək burada eləyəcək bir dəqiqə 24. 24-ü də 6-ya vuracaq. 24-ü də 6-ya vuranda eləyəcək 144. Canı səhifə 144 qədər oxuyubdur. Sonra deyir ki, ana mağazada pulunun 5də 2 hissəsini xərclədi. Ana 20 manat xərcləmişsə, əvvəlcə nə qədər pul vardı? Burada da həmin şey. 20-yi 2-yə böləcək 10, onu 5-ə vuracaq 50. Cavab 50 manat pulu var idi. Sonra deyir, bir sinifdə oğlanların sayı qızların sayının 4də 3 hissəsidir. Yəni, bura qızdır, bura oğlandır. Yəni, 4 qızdır, 3 yazılan yerdə oğlandır deyir. Qızların sayı bütün sinifin hansı hissəsini təşkil edir? Bütün sinifdə isə 4 ilə 3 toplayarıq 7. Qızlar da dedik bu 4-dür də. Ona görə olacaqdı 7-də 4. Sonra 10. Torbada yaşıl və qırmızı toplar var. Yaşıl toplar qırmızı topları 8də 5 hissəsini təşkil edirsə, yaşıl toplar bütün topların hansı hissəsini təşkil edir? Burada yenə həminki şey, bütün toplar deyirsə 8 ilə 5 top yazıq. 13. Sonra 13-ü də eləyəcək 13. Bizdən də deyir yaşıl top deyirsə 5-i götürəcək. 13-də 5. Burada da olacaq 13-də 5. Sonra 11. Leyla biri 40 qəpik olan 5 qələm aldı. Demək 2 manatını xərclədi. Yəni 200 eləyir. 200-də 2 manat olur. 2 manatını xərclədi. Sonra deyir və biri 80 qəpik olan 4 dənə dəftər aldı. Yəni 320, 3 manat 20 qəpiyini xərclədi. Cəmi 5 manat 20 qəpiyini, daha doğrusu 5 manat 20 qəpiyini xərclədi. Deyir 4də birini xərclədisə Leylanın nə qədər pulu vardı? Burada biz 520-ni vuracaq, 1-ə böləcək, 4-ə vuracaq. Bu da eləyəcək 20 manat, yəni 2080, bu da eləyəcək 20 manat 80 qəpik. Yəni, əgər belə, bu da eləyəcək 20 manat 80 qəpik eləyəcək. Bunu çevirəndə, adı nədir, tam kəsilir, çünki 20 manat burada tam olur. Eləyəcək 20 tam, yazım 20 tam 100-də 80. Bundan görək hər ikisi 10-a bölünür. Buradan da eləyəcək 10-da 8. Cavab 20 tam 10-da 8 və ya 20 manat 80 qəpik.
Sonra 12. Hovuzdakı suyun 4/3 hissəsi işləndi. Hovuzda 50 litr su qaldı deyir. Onda deyir hovuzun tutumu neçə litrdir? Burada 4/3 hissəsi işləmişsə 1/4 qalıb da. Hovuzda da deyir 50 litr su qalıbsa 50-ni 1-ə bölüb 4-ə vuracaq. Bu da eləyəcək 200. Sonra kursdakı uşaqların 7-də 4 hissəsi riyaziyyat dərsində iştirak edirlər. Riyaziyyatdan kursda iştirak etməyin 360 uşaq varsa, kursda cəmi neçə uşaq iştirak edir? Burada 7-də 4-ü iştirak edibsə, 7-də 3-ü iştirak etmir. Burada da iştirak etməyən deyir. 7-də 3-ü iştirak etmirsə, 360-ı 3-ə böləcək, eləyəcək 120. 120-ni də 7-yə vuracaq. Bu da eləyəcək 840. Cavabımız 840 eləyir. Bu qədər.